İşğaldan azad edildikdən sonra Xankəndi şəhərindəki tibb müəssisəsində ilk cərrahi əməliyyat icra olunub. 24 yaşlı Azərbaycan vətəndaşı oktyabrın 18-də qarın boşluğunda kəskin ağrılar, ürək bulanma, halsızlıq şikayətləri ilə tibb müəssisəsinə müraciət edib. Həkimlər tərəfindən zəruri müayinələr aparılıb, pasiyentə kəskin appendisit diaqnozu qoyulub və əməliyyat olunmasına qərar verilib. Onun üzərində appendektomiya əməliyyatı uğurla icra olunub. Vəziyyəti qənaətbəxş qiymətləndirilən polis orqanının əməkdaşı olan Atatürk Tağızadə ambulator müalicə üçün artıq evə buraxılıb.